dostlar, dəyərli izləyicilər, bugün Xırdalanın tam mərkəzində, Heydar Parkının 100 metrliyində əla qiymətə satılan, demək olar bütün əşyalarla birlikdə əşyaların 90%-i qalır. 2 otaqlı, ümumi sahəsi 62 kvadrat metrdən ibarət şəxsi super təmirli və kupçası əldə olan mənzil təqdim etməyə gəlmişik. Qonaq otağından başladıq təqdimata, geniş ölçüdə qonaq otağı var. Ətraflı təqdim edeyim. 5 mərtəbəli yeni tikili binanın 3-cü mərtəbəsində yerləşir. Giriş hissəsi seyf qapı, girişdən solda sanuzel yerləşir. Aksesuarlar hər biri quraşdırılıb, tam hazır vəziyyətdə yerli yerindədir. Sağ tərəfdə belə bir şkaf, girişdə güzgü, çox gözəl, zövqlə təmir edilib mənzilimiz. Sol tərəfdə yerləşir mənzilin mətbəx hissəsi, mətbəx mebeli quraşdırılıb, hazır vəziyyətdədir və son olaraq yataq otağını təqdim edeyim sizə. Belə bir mənzilimizin yataq otağı var. Kupçalıdır, qeyd etdiyim kimi tam mərkəzdə Heydər Parkına yaxın. Start qiymət 90 min manat. Real alıcı olarsa endirim nəzərdə tutulubdur. Sizin də satışda əmlakınız, mülkünüz varsa bizə müraciət edə bilərsiniz. Tezliklə satışdan nail olarıq. Təşəkkürlər.